Salam. Salam. Atam gəlməyib? Xeyr, yoxdur. Dünən gəlmişdi? Bəli, gedəndə tapşırdı, bu gün saat 10-da toplantı olacaq. Hamı yığışdı, gözlədi, müəllim özü gəlmədi. Bəs Yasəmən hanım? Yasəmən xanım da yoxdur. Nətər yoxdur? Bəli, Fəxri müəllim, dünəndən Yasəmən xanım da gedib, Çınar müəllim də yoxdur. Hara gediblər, bilmirsən? Xeyr, bilmirəm. Amma Yasəmən xanım gedəndə kateci məsələni təhvil edir. Dünən növbədə sən olsan burada? Bəli. Yasəmən Asarı təhvil verdi, getdi. Atamdan bir çıxdılar. Xeyr, Yasəmən xanım getdi Çınar müəllimin kabinetinə. Qaydanda açarı təhvil verdi və xudasiləşib getdi. 5 dəqiqə sonra Çınar müəllim də getdi. Yasəməndən rəsim ver mənə. Bilirsiniz də, bugün açılış tədbir olmalıdır. Ona görə hamımız çox narahatıq. Bayaqdan Çınar müəllimə neçə dəfə zəng vurmuşam. Götürmür, indi də zəng çatmır. Tədbir saat necə planlaşdırılıb? 2 saatdan sonra. Birazdan da qonaqlar gələcək, bilmirik nə edir. Bu nömrəyə də. O, broteli yığ. Alo, salam. Fəxridir danışan. Atam orada. Dünənə gəlməmişdi. Yasəmən yoxdur oralarda. Hə, yaxşı. Sağ ol. Açılışa dəvət olunanların siyasi var sizdə? Bəli. Bir saat gözləyirik. Xəbər çıxmasa, ola bilər tədbiri təxirə saldıq. Bir-bir zəngini hamıya xəbər verərsiniz. Oldu. Kabinetin açarı var sizdə. Ver görüm. Biz söz danışdıq axı səninlə. Və sən bana söz vermişdən axı. Fəxri. Fəxri, mən o bir oteldən gəlirəm. Mənə dedilər ki, Yasəmən buradadır. O harada oturur, mən onu nətər görə bilərəm. Yasəmənin də dədəm Çınarın da onları bizə vurucaq eləyənin Yasəmən nə gəzir? Yasəmən dədəmə qoşulub qaçıb. O gör və görü bura nə gətdin, çatdın. Onun görünə mən Quduruğan köpəy oğlu. Sən bir də mənim qardaşımın haqqında bir söz desən, səni tikə-tikə doğrayıb itlərə atarım, bildin? Bildin! Nüsrət! İndi başım üstümdə dök. Sən sən ol, mən də mən. Görək kim kimi tikə-tikə doğrayır. Yaxşı?